Salam. Riyaziyyat 1-ci hissə test toplusundan sual nömrə 6-nın izahına baxaq. Restoran sahibi düzbucaqlı formasında olan eyni ölçülü taxta və plastik masalar üçün dairəvi süfrələr almalıdır. Restoranda 15 masa var və hər bir masanın uzunluğu 2.4, eni isə 1 metrdir. Bir masanın üzərini tam örtmək üçün örtən ən kiçik sahəyə maliç bu süfrənin sahəsini hesablayın. Deməli masalar düzbucaqlı formasındadır və bu masanın üzərinə dairəvi formada ə örtüklər salınır. Yəni artıq onda bu şəkil necə olacaq? Ən kiçiyini soruşursa, yəni onda biz nəyə tapmalıyıq? Onda tapmalıyıq biz ə, dairənin, daha doğrusu, düzbucaqlının xaricinə çəkilmiş çəvrə, yəni şəkil bu şək ə, bu qaydada olacaq. Düzbucaqlının xaricinə çəvrə çəkmişiksə Biz dairənin sahəsini tapmaq üçün bilirik ki, nəyə bilməliyik biz? Radiusu bilməliyik. Radiusla tapmaq üçün baxın, ə, masanın uzunluğunu vermişdi 2.4, enini isə 1. Diqonalı tapmalıyıq. Diqonal bildiyiniz kimi baxın, bura düzbucaqlı üçbucaq üç qalınıbsa, bunu dyilə şəkhəri etsək, d nəyə bərabər olacaq? Kök altında 2.4-ün kvadratı + 1-in kvadratı. Bu isə edir 2.6. Yəni biz diaqonalı 2.6 tapdıq. Çevrənin radiusu isə nəyə bərabər olacaq? Diaqonalın yarısına bərabər olacaq. Yəni r bərabərdir d bölək 2 bərabərdir 2.6 bölək 2 bərabərdir 1.3. Yəni düzbucaqlının diaqonalı çevrənin diametridir. Radiusa nəyə bərabər olacaq uşaqlar? r = d / 2, yəni diametr / 2 = 1.3. Artıq sahəni hesablaya bilərik. Sahə bərabərdir 1.3 kvadratı pi. Bu da bərabərdir 1.69 pi. İkinci sualına baxaq statistikanın. Bütün masaların 80% taxta, qalanları isə plastikdir. Təsadüfi seçilmiş 3 masadan hər birinin taxta masa olma ehtimalını hesablayın. Bütün masa, bütün masaların sayı 15-dir. Bunun 80% taxtadırsa, 15-in 80%-ni tapırıq. Bərabər olur 12. Yəni 12 masa taxtadır. Seçilmiş 3 masadan hər birinin taxta masa olması ehtimalını deyir. E, bu həmin bu ehtimalı PA ilə işarə etsək, bilirsiniz ki, ehtimalı tapmaq üçün əlverişli halların sayını böləcəyik mümkün halların sayına. Mümkün halların sayı, yəni ümumi 15 masa var. Onda yazırıq kombinizon 15 elementdən neçə masa seçməliyik biz? 3. 15 elementdən 3. Əlverişli halların sayı isə bizim şərti ödəyən neçə taxta var? Ə, pla, ə, taxta, ə, taxta masa var 12. Demə kombinizon 12 elementdən yenə neçəsini seçməliyik biz? 3-ünü. Bərabərdir Kombinizon 12 elementdən 3-ü. Baxın, bu qaydanı hesablaya bilərsiz. Kombinizon 12 elementdən 3 bərabərdir. Ya düsturla və ya da ki 12 vuraq 11 vuraq 10, yəni 12-dən başlayaraq 3 element oluna qədər tərsində yazacaqsınız. Bölək 1 vuraq 2 vuraq 3. 15 elementdən 3-ü də yenə bu qayda ilə yazsaz, kombinizon 15 elementdən 3 bərabərdir. 15 vuraq 14 vuraq 13. Yenə baxın, 3 element oluna qədər yazdıq. Bölək 1 vuraq 2 vuraq 3. Biz bu e, cavablar bir-birinə bölsək, baxın 1 vuraq 2 vuraq 3-lər ixtisar gedəcək. Nə qalacaq? Surətdə 12 vuraq 11 vuraq 10, məxrəcdə 15 vuraq 14 vuraq 13. Bərabərdir. İxtisarımıza aparaq. 10-la 15 ixtisar gedir 5-ə, bura düşür 3, bura düşür 2. 3 ilə 12 ixtisar gedir. Bura düşür 4. 4-lə də 14-ü və ya da 2-nə də 14-ü ixtisar aparsaq, bura düşər 7, bura düşər 1. Deməli, sürətdə olur 4 vuraq 11, məxrəcdə olur 7 vuraq 13. Nisə bərabərdir 91-də 44. Usta, sən 3-cü sualına baxaq. Restoranda hər bir masa 10 nəfər üçün nəzərdə tutulmuşdur. Diaqramda gün ərzində səhər günorta axşam yeməyi zamanı yerlərin neçə faizini dol olduğu göstərilir. Həmin gün restoranda səhər günorta axşam yeməyi zamanı ümumilikdə neçə yer dolmuşdur? 15 masa varsa və hər bir masada 10 nəfərlikdirsə, 15-i 10-a vurub ümumilikdə neçə nəfər, yəni e, restoranda yerləşə bilər, biz onu tapırıq. 150 nəfər. İndi biz səhər yeməyinə baxsa, səhər yeməyi 20% yerlərlər dolub. Onda 150-nin 20%-ni tapacağıq. Bərabər olur 30-a. 30 nəfər. Yəni səhər yeməyində 30 nəfər. E, Günorta yeməyinə baxaq. Günorta yeməyi cədvəldə gördüyünüz kimi 60%-dir. Onda 150-nin 60%-ni tapırıq. Bərabər olur 90-a. Arxa məyəməndə eyni qaydayla hesablasaq 80dir, 80%dir. Yəni 150-nin 80%-ni yenə tapırıq. Bərabər olur 120-yə. Ümumiyyətlə neçə yerdə olmuşdur deyirsə, səhərgün ortaq axşama topluyursunuz. 30 + 90 + 120. Bu da bərabərdir 240 yer dolmuşdur. Bu günlük bu qədər. Sağ olun.